Bir daha salam, sabahınız xeyir olsun. Sizi və bizi izləyən bütün tamaşaçılarımızı bir daha salamlayıram. Və bugün yer çərşənbəsidir. Bu münasibətlə xalqımızı bayram münasibəti ilə təbrik edirəm. Gəlmişəm bazara, yarmarkaya, buradakı qiymətləri maraqlanmağa. Belə ki, Kənd Təsərrüfat Nazirliyi tərəfindən ayın 9-undan mart ayının 19-una kimi fəaliyyət göstərən bu yarmarkadakı qiymətləri öyrənmək istəyirik. Elə mən yaxınlaşmaq istəyirəm satıcılara. Salam. Sizlə başlayaq. Necəsiz? Şükür. Yaxşılıq. Bugün yer çərşənbəsidir. Sizi də təbrik edirəm. Ailənizi də təbrik edirəm. Çox sağ olun. Bax, burada siz nə satırsınız? Hansı qiymətlərlə biz tanış edə bilərsiniz? Öncəliklə, Kənd Təsərrüfat Nazirliyinə, başda prezident olmaqla, bütün fermerlər adından təşəkkürümü bildirirəm ki, bizim üçün belə şərait yaradılıb. Məhsulların 70-80% öz məhsullarımızdır, yəni yerli məhsullardır. Qalanları 20%, yəni orada indi xurmadır ki, xurma bitkisi təbii ki, Azərbaycandadır. O, yəni Mədinədən gəlir. Qalan hamısı yerli istehsaldır. Burada çox məhsulların izqotavleniyası, yəni özümüzündür. Qəbələ, İsmayıllı, Quba. Qiymətlərə də gəlincə xanım, bir ATV əməkdaşı olaraq monitoring keçirdə bilərsiniz. Bazarlarla, kaptyorkalarla bizdə 50%, 40% endirimlə satılır. Ləpələrin qiyməti neçədir? Ləpələr 9 manatdan. 9 manatdan, 10 manatdan, 11 manatdan. Ən başı 12-yə, 16-yədir. Yəni, göz qabağındadır. Bunlar amma bazarlarda, kaptyorkalarda 18 manat, 20 manatdır, özünüz bilirsiniz. Badam ləpəsi, misal üçün, bizdə 15 manatdır, kaptyorkalarda 18 manatdır. Bizdə hər şey yəni endirimlə satılır, 40-50% endirimlə satılır. Təşəkkür edirəm, bazar olsun. İndi yaxınlaşaq meyvə satıcımızın yanına. Salam, bayramınız mübarək. Mən gəlmişəm bu qiymətlərlə maraqlanmağa. Canlı bağlantıdayıq, buyurun, bizi məlumatlandırın. Qiymətlər neçədən başlayır? Qiymətlər 50 qəpikdən başlayan qiymətlərdir. Almalarımız üzüm 1.50-dir. Yəni, yola yoxdur, yəni cibə uyğundur. Xaçmaz önündən gələn maldır, xaçmaz mal. Ötən il neçə idi? Ötən il bundan biraz baha idi. Bu il ucuzlaşdırmış o. Nə qədər ucuzlaşıb? Qədərsən 50 qəpik belə fərq edir. Təşəkkür edirəm, çox sağ olun. Qeyd edirəm ki, yarmarka... Hamının bayramı təbrik edirəm. Hamının bayramı təbrik edirəm. Çox sağ olun, təşəkkür edirəm. Qeyd edirək ki, yarmarkanın əsas məqsədi kənd məhsullarını vətəndaşlar tərəfindən əl çatanlığını təmin etməkdir. Və elə mən istəyərəm ki, burada bizim Aysiman Aslanova özünüzü təqdim edərdiniz. Aysiman Aslanova, Aqrar Tədarük və Təchizat Açıq Səhmdar Cəmiyyətinin nümayəndəsi. Yarmarka ilə bağlı bizə məlumat verərdiniz. Yarmarka artıq 9 mart etibarilən fəaliyyət göstərir. Kənd Təsərrüfatı Nazirliyi tərəfindən təşkil olunur və 19 mart tarixinə də davam edəcək. Artıq yarmarkanın bugün 4-cü günüdür və bildirmək istəyirəm ki, əsas məqsəd bu bayram günlərində əhalinin təbii kənd təsərrüfatına olan tələbatını ödəməkdir. Eləcə də fermerlər üçün alternativ satış kanalı yaratmaqdır. Məhsulların keyfiyyətini Azərbaycan Qida Təhlükəsizliyi Agentliyi nəzarət edir və yarmarkada səyyar qida laboratoriyası fəaliyyət göstərir. Vətəndaşlar bu xidmətlərdən də istifadə edə bilərlər. Ümumilikdə burada 50-dən çox fermer iştirak edir və onlar 100-dən artıq həm kənd təsərrüfat həm də qida məhsullarını satışla həyata keçirirlər və 25-ədək regionu təmsil edirlər və bildirmək istəyirəm ki, onlar əvvəlcədən qeydiyyatdan keçərək yarmarkada iştirak edirlər. Həm çağrı mərkəzi, həm də sosial şəbəkələr vasitəsilə bizimlə əlaqə saxlayıblar. Daha sonra onların qeydiyyatı baş tutub və yarmarkada iştirakı təmin olunub və bildirmək istəyirəm ki, yarmarkamızın artıq bugün 4-cü günüdür, davam edir. Elə sizin media vasitəsilə hər birinizi yarmarkaya dəvət edirəm. Çox sağ olun, təşəkkür edirəm. Yəqin ki, müxtəlif rayonlardan fermerlər gəlir. Bəli, bəli, 25-ədək regionu fermerlər təmsil edirlər bu yarmarkada. Bəs ümumiyyətlə, başqa hansı istiqamətlərdə, ünvanlarda bu yarmarka təşkil olunur? Hazırda yarmarka bir ünvanda fəaliyyət göstərir. Ənənəvi olaraq Nərimanov rayonu Fətəlxan Xoyski küçəsi 5 ünvanında Gənc metro stansiyasının yaxınlığında fəaliyyət göstərir. Çox sağ olun, təşəkkür edirəm. Bəli dostlar, bax bizlik bu qədər. Bugün çalışdım ki, sizin üçün ətraflı məlumatları bölüşüm.